Aradan sonra təbii ki, qeyd etdiyim kimi telefonlarımızı da açacağıq. Siz dəyərli millətimizin də fikirləri olursa eşidəcəyik. Yoxsulluq, işsizlik və Azərbaycanın gəlişməsi üçün, inkişafı üçün nədən heç bir sərmayə qoyulmur? Nədən insanlarımız əziyyət çəkir? Bu haqda yəqin ki, o çətinlikləri yaşayan siz dəyərli millətimizin də fikirləri varsa, buyurub zəng eləyə bilərsiniz və imkan daxilində biz çalışacağıq sizlərlə də danışaq və sizlərin də fikirlərini eşidək. Qeyd etdiyim kimi, Azərbaycana və Azərbaycanın gələcəyinə yönəlik nələr olunmalıdır ki, olunmur? Azərbaycanın geridə saxlanılması üçün hansı siyasətlər aparılır? Bunun fərqində olmaq çox önəmlidir. Günaz TV-nin qeyd etdiyim kimi əsas məqsədlərindən biri də budur. Ki, baş verən hadisələrin mahiyyətini sizlərlə paylaşaq. Və qeyd etdiyim kimi o müqayisədə gördünüz. İsfahanın durumu, İsfahanın sənayeləşməsi, tədqiqatı mərkəzləri, sənayeləşməsinin əsasını qoyan texnolojik bilgilər, mütəxəssislər, kadrlar, kadr yetişdirmələr, bu da Azərbaycanın, Şərqi Azərbaycanın, Təbrizin vəziyyəti ki, İsmayıl Cəbbərzadə deyir ki, bizim yalnız sənayemizin 3%, 3 dənə müəssisənin ancaq tədqiqat və inkişaf üzrə bir bölməsi var. Başqa yoxdur da. Elə-belə şansı işləyə-işləyə işləməsə də işləmir. Ki, amarı da dedik, 77%-i 50%-dan aşağı işləyir. Və bu bir fəlakətdir, bir böhrandır. Onlar ki, çalışırlar bütün İranda gedən problemləri umumiləşdirsinlər. Hər şey hər yerdə eynidir, deyilə. Amma hər yerdə eyni deyil. Bizdə o siyasəti aşılayırlar ki, əgər işsiz burada varsa, başqa yerdə də var. Amma dərəcəbəndi eləmirlər. Demirlər o işsizlə bu işsizin arasındakı fərq nədir? Nəyə işsiz deyirlər, nəyə demirlər? Hansı durumdadır? Bunun çox fərqli boyutları var. Yəni bir ailədə əgər 5 kişi varsa, Azərbaycanı, 5-i də işləmir. Amma İsfahanda 5 kişi varsa, 3-ü işləyir, ikisi işləməz də. Yəni bu fərqlər var. Bir tikə çörək tapa bilir, bir şey ala bilir, həyatını dolandıra bilir. Amma Azərbaycanda bütün imkanları minimuma endiriblər. Sadəcə qoltuğumuza qarpız verirlər. O belə, bu belə. Mən təəccüblənirəm. Azərbaycanın pulunu, parasını, imkanları, sərvətini İsmayıl Cəbbərzadə boynuyoğun becərtmək üçün sipahi bəsici yetişdirir. Bəsici qadın, bəsici kişi yığır ora və millətə nümayiş göstərir ki, bax, səssiz çıxsa, bax, bu bəsiciləri tökər amma canıza. Görün bunun işinə baxını. Və onu götürür, hələ təbliğ deyilir, saytına da qoyur, nə bilim, televizyonda da göstərir. Demir ki, bəs bunun qarşılığında bu millətin rifahı var, bu millətin işi var, bu gəncin vəziyyəti nədir, o nədir, bu nədir, sənayemiz işləyir, nədən bizə əlavə etibar büdcə vermirlər və bu kimi məsələlər. Qeyd etdiyim kimi, o Qərbi Azərbaycanın deyir ki, Ostandar Azərbaycan Qərbi, Maveni Bərnamə Rizi. Proqramlaşdırma, planlaşdırma müavini Qərbi Azərbaycan Ostanının. İcad-ı təhvil dər bəxş-i sənəd əz oləviyyət hayi mühim ostanın. Başlığa baxın. İcad.
icadı təhvil dərbəxş isənin, sənayi üzrə yenilənməni əsas məsələ kimi görürük. İnşallah. Onu əsas görür, o ləviyyətdə başlıca qoymuşuq bu işi. Hələ büyündən sonra. Keçən aylarda deyibdi. Mavini bərnamirizi, bərnamirizi bəraicə təhvül saxtarı dərbəxşi sənət Azərbaycan qərbi əz oləviyyət hayı mühim ostandarı istəyir. Özdə təhvül saxtarı, hələ saxtarını bir düzəldə, təhvül. Onun üçün sərmayə lazımdır, pul lazımdır, kadr lazımdır, mütəxəssis lazımdır. Onun üçün gözəl danışqah lazımdır. İsfahan danışqahına gedənlər bilirlər. Təbriz danışqahında oxuyanlar bilirlər. Fərqləri görürsünüz. İsfahanın danışqahının kitabxanalarına baxın. İstədiyiniz kitabı tapa bilirsiniz, ala bilirsiniz. Tərcümə olsa da gətirirlər, olmasa da gətirirlər. Amma sizin vəziyyətiniz. Fərqlər böyükdür. Yanaşmalar fərqlidir. Bunları görməzdən gəlməyək. Mənim bütün bu söhbətləri bir araya gətirib sizlərlə paylaşmamın əsas məsələsi budur ki, əsas məqsədi budur ki, biz görək ki, bizim durumumuz nədir, onların durumu nədir. Biz deyəndə biz eyni ədalətli, hükuməti ədləli, nə bilim bu şeylər ki deyirlər, sanki ayrı-ayrı ölkələrdə yaşayırıq. Biz məsələn hansı Afrikayı bir ölkə, onlar hansı Avropayı bir ölkə. Bax, bu qədər fərqdir. Azərbaycanı Afrikanın gününə, Eritrənin, Etiyopininin gününə salıblar. Amma İsfahana gedirsən, elə bil ki, Almana gedirsən məsələn, Azərbaycana müqayisədə. Bax, bu cür fərqdən danışırım. Bu fərqi görmək lazım. Və sonra sual vermək lazım. Necə olur ki, bizə gələndə hara ölüm lazımdır bizdən, hara zülüm çəkmək lazımdır bizdən, hara məvaddi xam, hara nə bilim qızıl, mis, sərmayı, nə bilim yemək, içmək, meyvə, buğda bizim Azərbaycandan yığırlar, yığışdırırlar, aparırlar. Niru insani, amma bizə gələndə heç nə yoxdur ortada. Bax, buna sual olaraq gündəmə, bu sualı gündəmə gətirmək və danışmaq. Telefonumuz var, mən telefonu gecikdirmirəm, buyurun, eşidirəm. Alo. Xoş gördük, buyurun. Alo, Sadıq bəy, Sadıq bəy, mən istəyirdim bu söhbətinizi biraz şirinləşdirəm. Buyur, xoş gördük. Yəqin güneydən telefonları nəsə yenə Fars dövləti kəsir. Sorun deyil, arada olur. Qoymuş, qoymuş söhbətimizi eşidə. Nə olar, mən istəyirdim deyəm. Qoyum, icazə versəydiniz, mən biraz fikrimi tələsməyim deyim. Tələsməyim, buyurun. Başa düşdülər. Mənim əziz qardaşlarım, bacılarım. İran adlanan dövlət Ay Sadıq bəy, bir nömrəli Farsların maraqlarıdır. Azərbaycanın maraqları ola bilməz. Olmayıb, olmayacaq, olmamışdır. Heç vaxt. Azərbaycan ona görə türkdür, düşməndir, olmaz. Onlara heç nə olmaz. Belə ona görə birinci yerdə gedir Farslar. Farslar başda olmalıdır. Hər şey Fars üçün. Onların millət maraqları. Birdən qardaş bacılarım deyirlər, bu milli maraq nə deməkdir? Millətin marağıdır. Farslar yaşayan dünyada ən yaxşı, sivilli, Alman kimi, Amerika kimi yerdə qalanda istismar olunmalıdır. Birinci türklər, azərbaycanlılar. Bu da onların oyunudur bu. Dövlətin hakimiyyət başına gəlib 90 ildir bu oyunlarına gedirlər. Bizi haqlarımızı almaq üçün nə etmək lazımdır? Təşkilatlanmaq lazımdır. Bunlardan qutarmaq lazımdır. Dövlətimizi qurmaq lazımdır. Dünyadan nə verilib hər bir millətə Birləşmiş Millətlər Təşkilatı tərəfindən bütün haqqı hüquqı almaq lazımdır. Yox, zərər şeydər belə getsə. Biz belə getsə bizi bu qaradan aparırlar. Bir dənə də sizinlə fikrinizi aydınlaşdırayım, ay Sadıq bəy. Bu da bir məsələdə toxunmaq istəyirəm. Belə dərdəxçilikdən bizim millət çoxdur. Çox da assimilyasiya olur.
Kaç bizim 80 milyonumuz olardı güzeydə, 5-6 milyonumuz olardı güneydə. Bədbəxtçilikdən 80 faizimiz güneydədir. Mən milyon deyirəm, 80 faizimizi deyirəm. 30-40 milyon assimilyasiya olur, elə assimilyasiya olur ki, Tehran'a qədər assimilyasiya olur. Həmin mollalığla, həm də məktəbdən. Həmin məktəbdən assimilyasiya gedir, həm də mollalığla. Bizim içimizdən bizə düşman çıxır. Deyirəm, özündən olasan, özündən düşman olasan, bizim bədbəxtliyimiz budur. Mən həqiqi deyirəm, Sadıq bəy, bunu mən sana deyirəm ki, farsların, mən deyirəm ki, 15 milyon fars varsa, onun 6 milyonu Azərbaycan türküdür. Elə manqurdu olur ki, Quzey Azərbaycana da düşmandır, Türkiyəyə də düşmandır. Kürdün dostudur, erməninin dostudur, farsın elə bil ki, laf başıdır. Yəni, deməyib odur ki, çoxluqdur. Aslında da çoxluq gedirik. Belə dərdimiz, bizim dərdimiz belə hər tərəfdən dərdimiz vardı. Kaç biz olardıq, İranın laf qıraq bucağında olardıq, 1-2-3 milyon. Vallah dərdimiz olmazdı. Dərdimiz odur ki, çox da asimilyat oluruq. Bizim dərdimiz budur. Hər tərəfdə dərdimiz var. Bir dənə yaxud yol var. Təşkilatlanmaq, öz haqqı hüququmuzu bunlardan almaq. Ben direşmək, almaq, nümayiş eləmək, hamısını almaq. Bilmirəm, mən sizin söhbətinizə yaxşı qatıldım, yoxsa yox. Çox təşəkkür, çox maraqlı fikirlərinizə görə. Sağ salamət, məni bağışlayın. Çox sağ ol, çox minnətdaram, çox önəmli məsələyə toxundunuz. O asimilə olma məsələsi çox boyutludur, çox dərindir və çox təəssüf ki, hətta bizim bəzi oxumuş insanlarımıza deyəndə ki, sən asimilə olmuşsan, sənin başına bu oyunu gətiriblər. Sən özünə İranlı deyirsən, amma heç bir haqqın yoxdur. İnsan olaraq belə öz dili, öz kimliyi bilmirsən, nəsən, nəçisən, hardan gəlmirsən, deyir ki, burada nə var ki? Mən asimilə olmamışam, mən inteqrasiya olmuşam. Yəni, hələ bu bilmir ki, durumu nədir? Asimilə olmaq nədir? Elə bilir ki, inteqrasiyadır o. Elə bilir ki, məsələn, fars dilini öyrənib, İran tarixini bilir, onu özününkiləşdirib, kuroşu babası bilir, nə bilim, nəyi nə bilir, cəhənnəm olsun da o birisi, mənim dilim də lazımdır, Azərbaycan da qırılır qırılsın, gölü quruyur, qurursun, ev yoxdur. Əsas İran var, Kuroşun da qəbri oradadır, o mənə yetər. Və onu gerçəkdən çox ciddi də müdafiə eləyir. Oxumuş insanlar, 1-4, 2-4 sayı çoxdur. Və bu onu göstərir ki, bu farslaşdırma siyasəti elə bir boyutda bizim qanımıza, canımıza girib ki, bizim nəslimizi, bizim insanlarımızı elə dəyişdirir ki, bu insanların içində təbii ki, sizin də qeyd etdiyiniz kimi, milyonlarla insan öz millətinin mənafeyinə qarşı çıxacaq insanlar səviyyəsinə gəlibdir. Və biz sadəcə Yunastevi olaraq insanlarımıza həqiqətləri göstəririk. Modern çağda, əsrdə, 21-ci əsrin kuralları, qaydaları, nizam və intizamları üzərində, haqq və haqq hüquqları üzərində millətimizə gerçəklikləri anlatmağa çalışırıq ki, əgər sənə İranlı deyib, səni kölə eləyirlərsə, niyə bir sual qoymursan ki, axı mən babam, dədəm Azərbaycanın filan şəhərində yaşaydı, filan kəndində yaşaydı, amma indi Tehranda məcburam, məsələn, fəhləli eləyəm. Ya Bəndər Abbasda gedəm, nəsə dəstfuruşluq eləyəm, nəsə satam əldə. Mən çox görmüşəm Bəndər Abbasda. Urmulu, Azərbaycanlı, Təbrizli, Ərdəbilli gedib orada əlində nəsə satır. O istidə 45-50 dərəcədir Bəndər Abbas. Gedirsən, yəni şərcidir, hava çox rütubətlidir, boğulursan, yaşamaq olmur orada. Ancaq oradakılar yaşaya bilər. Amma sərin, gözəl havadan təmiz Azərbaycandan gedirlər elə bir ağır vəziyyətdə olan kəvirlərə, çətin yerlərə ki, bir tikə ailəsi üçün çörək qazansın. İndi biz bütün bu durumları nəzərə alaraq
millətimizə bu gerçəklikləri gündəmə gətiririk ki, bu bizim oxuduğumuz məlumatlar bunların öz dilindən deyilən məlumatlardır. Amma nədən biz onu müqayisə eləmirik? Nədən görməzdən gəlirik? Təbii ki, görməzdən gələndə o da bizi qapazlayacaq. Sonra da bizim ali təhsilli adamlarımız görürsüz, gəlir deyir ki, İrana birinci demokrasi, sonra sizin haqlarınız inşallah. Deyən yox da o demokratik İranda əgər mənim heç bir haqqım öz istədiyim kimi tərif olunmursa, mən nədən danışıram? Sən məni öz istədiyin kimi tərif edirsən. Sənə ancaq bu düşür, bu düşür, bu düşür. Ondan artığını istəmə, ha? Bu kimin yanaşmalarıdır? O yüzden de biz çok mürekkep, çok boyutlu, çok derin bir siyasete karşı açıklamalar ve tabii ki aydınlaştırmaları aparmaya çalışırız günastevi olarak ve bacardığımız kadar. Ve hem işe de verilişlerimizde demişik ki insanlarımız yardımcı olsunlar, məlumat göndersinler, tədqiqat aparsınlar, fəaliyyət göstərsinlər. Əgər özü Azərbaycanlı sayırsansa, o torpaqdan, o torpağın yeməyini dadırsansa, suyunu içirsənsə, bir sorumluluğun olmalıdır. Ona görə davranmalısın. Sadəcə mən getdim, işlədim, cibimdə 5 manat, 3 manat pulum var, yeyirəm, içirəm, ailəmi dolandırıram, bununla hər şeyi xülasə eləmək düzgün deyil. Maalesef bizi bu cür öyrədiblər. Hərə öz çərçivəsini, dörd divarının arasına, elə gəlir həyətinin qapısını açır, girir içəri, evinə girdi, dünya aləm batsın. Vecinə dör. Dünya aləm batsın. Burada keçənlərdə bir dənə doçərxə sürən, velosiped sürən, bicycle sürən bir İnsanı otobus vurmuşdu, herhalde o ölmüşdü. Bütün Finlandiya ayağa kalktı. Gittiler meydanlarda, cürbəcür işler, onu elədiler, bunu elədiler ki, neden sürücüler ehtiyatsız davranırlar? O yolda ki, benim haqqımdır, sakit, keçem, istemirəm hiç sağma solmada baxam. Burada yolda keçəndə o piyada yollarında adam var hiç sağına soluna bakmıyor. Gelir ile başını salır aşağı gelir. Çünkü sürücü onun hakkını korumak zorundadır. Hakkını tanımak zorundadır. Ona emel elemek zorundadır. Şimdi biz bunu diyende o da deyip ki aşı Finlandiya ara, Tehran ara, İran ara. İran'da vəziyyət bu diyor ki. Biz de deyirik ki əgər biz düşdüyümüz vəziyyəti analiz edib, millət olaraq çıxış yolu axtarmırıqsa, təbii ki, bundan da beş betər olacaq. Bundan da daha artıq olacaq. Həsən Ruhani gələcək, yenə də parlament seçkilərində öz adamlarını yerləşdirəcək, deyəcək, gəl səs ver. İndi görüm, intixabatda gedib səs verən o Azərbaycanlı nəyə səs verəcəksə? Haqqı almaq üçün ya sadəcə səni biraz, nə bilim, dedilər ki, boyu belə, özü belə, çox yaxşı oğlansan, gəl səs ver. Televizyonunun qabağında yalandan təbliğat apardılar. Nəyə səs verəcəksin? Biz də bunu deyirik. Əgər bir səs vermək bizim haqqımızdırsa, bizim irademizdirsə, irademizə sahib çıxaq. Əgər biz insanıqsa, insanlığımıza sahib çıxaq. Əgər bir millət iksə, millət olduğumuza sahib çıxaq. Əgər bir dilə sahib iksə, dilimizə sahib çıxaq. Əgər vətənimizi vətən biliriksə, ona sahib çıxaq. Sahib çıxmağı öyrənək. Yoxsa bunlardan heç bir xeyir yoxdur. Heç bir şey vermirlər. Apardıqları siyasət budur. O adam ki, deyir ki, dər Azərbaycanı qərbi, Qərbi Azərbaycanda hələ bizim belə bir fikrimiz vardı ki, inkişaf
məsələlərini həll eləyək, sənayenin inkişafı üçün bir proqram düzək qoşaq bundan sonra. Bu tərəfdən də deyir ki, vaqiyyət hayı təlx əz vəziyyət iqtisadı Azərbaycan qərbi. Acı həqiqətlər qərbi Azərbaycanın iqtisadi sahəsində acı həqiqətlər. Bu həqiqətləri görmək lazımdır. Adam yazıb deyir. Rəisi, Sazman-ı Sənət, Mədən və Ticarət Azərbaycan qərbi. Da bu da dəstpərvərdəyə Amerika deyir ki, indi. Hökumətin öz adamıdır. Bu da casus İsrail deyir ki, 1000 dənə şər qoyasız. Biz onun sözünü deyirik. Bax, burada oxuduğumuz odur. Ki, 1000 dənə ad qoymaqdan əl çəkək. Bu ittilatın oyununa getməyək, bu rejimin oyununa getməyək. Görün nədir? Əz 2984 vaid təvlidi olsan, 1680 vaid fəal və nimə fəal və 363 vaid tətil çödə və 901 vaid raket 901 vaid raket qabil fəal sazi dərsət olsan vücud dara. 2984 sənaye müəssisə var, istehsal müəssisəsi var. Onların deyir 1680-80-i yarım yapalaq işdir, yarı işdir, yarı işləmir. 363-i ümumiyyətlə tətildir, tamamilə tətildir və 901-ini də raket vəziyyəti, yəni durğun vəziyyətdədir, çalışdırmaq olar. Sən, bu pul lazımdır. Baxın, durum budur. Əgər biz deyirik, bizə zülm olur bizim balalarımıza, bizim gənclərimizə, bizim o insanlarımıza ki, işsiz qalırlar, vətənləri cəlayı vətən elirlər, çıxırlar, mühacirət elirlər, gedirlər. Durum budur. Bu duruma bir çarə və bu çarə bizdədir, bizim millətdədir. Sadəcə haqlarımızı bilərək, sadəcə müqayisə eləyərək, yoxsa İsfahanı da özüm kimin gör, Şirazı da, Yəzdi də, amma heç öz imkanların nədir bilmə. Azərbaycanın o coğrafiyası, Azərbaycanın yerləşdiyi o vəziyyət, Azərbaycanın insanları, Azərbaycanın yeraltı sərvəti, bütün bu imkanları dəyərləndir. Sonra denən ki, mən niyə işsiz olmalıyam? Və bu sualı o standartın, rəis cümhurun, o birsinin, bu birsinin və bir millətin qarşısına qoymaq lazımdır. Ki, düşünək. Baxın, bunlara səbəb deyir ki, Cəfər Sadıq İskəndər, bu adamın adı, Kəmbud-i Nəqdinəgi, Feqdan-ı Bazar-ı Furuş, Bedehi və Sistemai Banki, Müşkilat-ı Kargəri, Nəbud-ı Sərmayə Bəray Nosazı, Bala bordan hazine hay tolid, nabud mevad evveli, mehdudiyet sadirat, müşkilat xatti tolid, bedehi bi maliyat az cümle müşkilati, müşkilat vahid hay tolidi est. Problem problemin üstünde. Neden bu istehsal meseleleri işlemir yarım yapalaqdır? Yarı çalışır yarı. Sermaye koyulmur, bazar tapılmır, Banklar borc vermir, banklara borc çoxdur, bank sistemi düzgün işləmir, fəhlələrin, işçilərin problemləri var, onların problemləri həll olmur, xarici sərmayə, yeniləşdirmək üçün sərmayə, büdcədən yardım verilmir, istehsalın deyir ki, həzinəsi çoxdur, maliyyat, yəni o necə deyərlər, Elə bil ki, bir şeyi istəyirlər, istehsal eləsinlər, 1 dolar istehsal eləyir, məcburdur 50 sentə satsın. Bu şəkildə. 2 qat xərc aparır. İstehsal elədiyi bir şey. Nəbud-i məvad əvvəliyə, xam malın olmaması, məhdudiyyət-i sadirat, Şərqə, Qərbi Azərbaycan deyə, qulağının dibidir Avropa.
İxracat məhdudiyyəti. Məhdudiyyət var. Adam ixracat eləyə bilmir o müəssisə. Borcları var. Sadalamaqla bitmir. Və bütün bunların hamısına baxanda biz bu məsələləri sizlərlə danışırıq ki, nədən Azərbaycan belə bir durumda olmalıdır? Və nədən Azərbaycanın ostanları gəlib hələ bundan sonra təbliğ eləməlidir ki, biz gələcəkdə belə bir iş eləyəcəyik, belə bir iş quracaq, orada da hazır olun, bundan sonra böyük bir açılış olacaq, böyük bir sıçrayış olacaq. Deyən yoxdur sənin dediyin o böyük bir sıçrayışı, İsfahan 14 il bundan qabaq eləyibdir və eləyir, davam eləyir. İndi sən nəyi sıçrayış eləyəcəksən, necə olacaq bu iş? Deyir ki, vəziyyəti keşavərzi ostanra çetor bibini. Sual verirlər bu Əhməd nə idi adı? Məhəmmədzadə. Deyir ki, ostan Azərbaycanı şərqi bir dəlil muğiyyəti topografiki və coğrafiya əz təvamməndiyayı qabili mülahizəyi əz nəzər mənabə məziyyəti nisbi dər tolidi keşavərzi bərxudar əz. Vücudə biş əz 1.22 milyon hektar ərazi. Ərazi müstəhid keşavərzi, iqlimi mütənəvvə və qərar gərifdən dər huzəhayı abriz, vücud niruy insani mütəxəssis və mücərrəb əz təvamandihayı bəxşi keşavərzi ostan məhsul müşəvəd. Deyir ki, əkinçilik necədir burada durumu? Deyir ki, bizim coğrafi, topografik şəraitimizə görə, iqlimimizə görə 1.22 milyon hektarlıq əkin sahəmizə görə, su bolluğuna görə, insan qaynaqlarına görə vəziyyətimiz çox yaxşıdır. Amma bəxş keşavərzi ostan 5.1% bəhrə bərdaran və 7.1% cəmiyyət şağır bəxş keşavərzi keşfər 6.2% ərazi keşfər keşavərzi keşfər dər ixtiyar daşdı ki, az nəzər tədad bəhrə bərdar dər rütbə 6-m əst. Ərazi keşavərzi dər rütbə 7-m və səthi ziri keşdə ərazi zirayı və bağı rütbə 5-m ra dər miyan sayır ostanha dara budur və 5.24 milyon ton əz torildər keşavərzi keşfər beyin ostan ixtisas darən. İndi, sayır ki, filan məsələdə 3-cüyük, nə bilim, əkin sahəsində 5-cüyük və 5.24 milyon ton da bizim istehsalımız var, əkin istehsalım. İndi, dərbəxşi deyir ki, bu əkin sahəsində hansı işlər görülübdür? Bərai tosiyə keşavərzi və istifadə əz rəvəşay növini keşçi iqdamatı surət girifdir. Dərbəxşi mekanizasyonu keşavərzi ba hədəf əfzayış zəribi mekanizasyon ki, dər nəhayət muncər və əfzayış bəhrəvəri toli dərbəxşi keşavərzini şəmək, tevdad 3.517 təri mekanizasyon ba etibar əblağı və bəhrəbərdarı residə əzdir. Gördünüz? Hələ bundan sonra 3.517 tər bəhrəbərdalı olunub. Yəni, ondan işlədilir, bu işlər görülür. 1.22 milyon hektarlıq onların dediyi. Ərazi, əkin ərazisi hələ bundan sonra deyir ki, pul qoymuşuq 395 milyard riyal ki, onu mekanizə eləyək. Yenidən qurma işləri aparaq və onun istehsalatını gücləndirək. Sonra da baxırsınız, görürsünüz ki, Urmuda keçən də xəbərlərdə işitdik.
istehsal olunan və yaxud o məhsullar alma, digər məsələlər alınmır, qalır çöllərdə çürüyür. Çünki bazar yoxdur. Məhdudiyyəti sadirat dedik indi. İxracat üçün məhdudiyyət var. Qoymurlar ixracat olsun. Bütün bunların hamısını bir araya gətirəndə biz bir siyasi sistemin içində düşüb qalmış, çabalayan bir millətdən danışırıq ki, öz durumunun fərqində deyil. Başına nə gəldiyinin fərqində deyil sadəcə. Əşi, necə var yaşayaq da da. Keçənlərdə bir jurnalist getmişdi İrana, Tehrana və gedib bəzi o Fars şəhərlərini də gəzib. Gəlib bir dənə məqalə yazıb böyük jurnallarda ki, İranda gənclər ümumiyyətlə öz şeylərini ayırıblar hakimiyyətdən. Deyirlər, biz o da hakimiyyətdir. Yəni, deyirlər, biz və onlar. Onlar kimdir? Mollalar. Özlərini molla ilə ayırıbdır. Heç fikir vermirlər. Çalışırlar, deyir, bir tikə çörək tapsınlar, pul qazansınlar. Siyasətə də belə qarışmırlar da. Deyirlər, biz niyə gidək həzinə verək? Və bu təəccüblənirdi. Deyir, mənim təəccübim odur ki, o vətəndə, o torpaqda yaşayasan, və öz gələcəyi və gələcək nəslin gələcəyinə biganə qalasın. Deyir, başa düşdük. Əgər özləri və hakimiyyət aralarında fərq qoyurlarsa, ki bizik hakimiyyətdə molladı, biz onları bəyənmirik, nifrət edirik. Onu deyir, başa düşdük, bir sədd qoyublar. Yaxşı. Bəs nədən yaxşı gələcəkləri üçün heç bir fəaliyyətdə bulunmaq istəmirlər? İndi o durumu gətirin Azərbaycana. Güney Azərbaycana. Biz elə bir durumdayıq ki, bir seçim yapmaq lazım. Bir seçim etmək lazım. Bir baxmalıyıq, görək ki, bizim ətrafımızda nə baş verir, vətənimizlə bağlı nə məsələdir və biz nə qədər bu vətənə bağlılığımız var. Yox, əgər heç bir şeyin fərqində deyiriksə, siz fərqində olmasaz, bu siyasətlər davam edəcək. Sadəcə mən bunu ona görə deyirəm ki, o manqurtlar, o insanlar ki, özlərini artıq hər tərəfli Azərbaycandan uzaqlaşdırıblar. Siz bilin ki, siz nə qədər də özlü Azərbaycanlı deməsəz, o rejim sizi o gözlə baxır, o siyasəti hamınıza uyğulayır. Bəsicisinə də, sipahisinə də, ərteşisinə də, mollasına da, kasıbına da, varlısına da, hər kəsə eyni səviyyədə. Düşünməyin, sadəcə orada milli faallara qarşı zülm olunur. Sizlərə də zülm olunur. Baxın, sizin oxumuş gələcəkdə balalarınız ac, susul, susuz, işsiz, narkotik çəkən olacaq. Və budur, bütün bu faciələrin mahiyyətində duran işsizlik və yoxsulluq və o iqtisadi ayrı seçkili əsasında aparılan siyasətlər. Biz çalışdıq ki, bu verilişdə bu kimin kiçik misalları gətirərək bir müqayisə aparaq və Azərbaycanın sosial-iqtisadi durumu ilə tanış olaq. Amma sözsüz ki, daha çox araşdırılıb gündəmə gətirilməsi gərəkən məsələlərimiz var ki, ümid edirik ki, siz dəyərli insanlarımız, oxumuş gənclərimiz bu işdə çalışacaqsınız və yardımcı olacaqsınız millətimizə və bizlərə. Bizə ayrılmış zaman artıq sona çatdığı üçün mən siz dəyərli millətimizdən ayrılıram və hamınızı Tanrıya tapşırıb sağ olun deyirəm. Sağ olun.